əgər evdən çıxmamısınızsa 5 dəqiqə ayaq saxlayın. Elə məndən arxada gördüyünüz monitorlardan görək yollarda vəziyyət necədir. Başlayaq ilk monitordan. Yasamal rayonu Tibris prospektli İzmir küçəsinin kəsişməsində yolun bir hissəsində gördüyünüz kimi sıxlıq yaşanır hal-hazırda. Digər əraziyə nəzər salsaq Nəsimi rayonu Bakıxanov küçəsi ilə Məmməd Quzaydan kəsişməsində yenə də körpünün üst hissəsində şəhərə gedən istiqamətdə tıxac deməzdim, amma maşınların çox sayda hərəkəti müşahidə olunur. Binəqədi rayonu Atatürk prospektinə biz nəzər salsaq Ayna Sultanov parkının kəsişməsi istiqamətində bu hissədə əsasən körpünün üst hissəsində maşınların yenə çox sayda hərəkəti müşahidə olunsa da burada hal-hazırda sıxlıq yoxdur. Gəlin biz Yasamal rayonunun digər bir istiqamətinə nəzər salaq. Qələbə dairəsinə biz baxsaq, hal-hazırda burada maşınların çox sayda hərəkətini görürük. Yol yüklənmiş vəziyyətdədir. Ümumiyyətlə Yasamal rayonu səhər saatlarında tıxac və sıxlıq olan bir istiqamətdir gördüyünüz kimi. Gəlin ən əsas yerə keçək. Bakının şimal qapısıdır. Şimal giriş adlandırdığımız Binəqədi rayonu avtovağzal istiqamətinə. Gördüyünüz kimi yolun bir istiqaməti var ki, şəhərdən çıxır, şəhərdən gedən istiqamətdə hal-hazırda çox az sayda biz nəqliyyat vasitələrini görürük, amma şəhərə gələn istiqaməti var ki, bu səhər saatlarında istifadə olunan bir hissədir yoldur. Hal-hazırda burada yol tamamilə yüklənmiş və dayanmış vəziyyətdədir. Maşınlar çox yavaş sürətlə hərəkət edirlər. Gəlin keçək biz Nizami rayonu Heydər Əliyev prospektinə biz nəzər salaq bu monitora. Gördüyünüz kimi bütün yol, bütün istiqamətlərdə həm əsas yolda, həm də köməkçi yolda şəhərə gələn istiqaməti hesab edirik. Biz buranın yenə əsas küçələrdən, prospektlərdən biridir. Yenə də burada hal-hazırda tıxac və sıxlıq müşahidə olunur. Yol yüklənmiş və dayanmış vəziyyətdədir. Nizami rayonunun digər bir istiqamətinə biz nəzər salsaq keçsək, Koroğlu metro stansiyasının üstünə biz baxsaq, adətən biz öyrəşmişik ki, həm səhər, həm də günün müəyyən pik saatlarında Koroğlu metrosunun üstündə biz tıxacla, sıxlıqla qarşılaşaq, amma çox qəribədir ki, hal-hazırda burada yol tamamilə boş vəziyyətdədir. Yəni, buradan keçənlər varsa çox rahatlıqla istifadə edib mənzil başına, iş başına çata bilərlər. Gəlin biz keçək digər bir istiqamətə. Nəsimi rayonu Rəşid Behbudov küçəsinə nəzər salaq. Bu istiqamətdə gördüyünüz kimi burada işıqforlar çox sayda olduğu üçün hal-hazırda burada tıxac deməzdim, amma bir sıxlıq yaşanır. Digər monitora nəzər salsaq, Səbai rayonu Neftçilər prospektli Azneft dairəsi ərazisində, ümumiyyətlə Azneft dairəsi səhər saatlarında çox tıxac və sıxlıq olan əsas küçələrdən biridir. Elə hal-hazırda da gördüyünüz kimi burada tıxac və sıxlıq yaşanır. Yol polisləri tərəfindən bunun qarşısı alınmağa çalışır, yol nizamlanır. Gəlin keçək digər əraziyə. Xətai rayonu Yusif Səfərov küçəsinə nəzər salsaq. Yusif Səfərov küçəsi həm səhər, həm də günün axşam pik saatlarında yenə də tıxac və sıxlıq olan istiqamətdir. Burada da yolun hər iki istiqamətində gördüyünüz kimi tıxac olmasa da yenə də bir sıx vəziyyətdədir burada yol. Biz Yasamal rayonuna nəzər saldıq. Nəqliyyat Nazirliyinin yan hissəsinə baxsaq, gördüyünüz kimi Nəqliyyat Nazirliyinin yanında hal-hazırda tıxac deməzdim, amma yenə də burada sıxlıq müşahidə olunur. Ümumiyyətlə Yasamal rayonu səhər saatlarında az öncə də qeyd etdiyimiz kimi çox sıx olan bir istiqamətdir. Gəlin keçək bu Yusif Səfərovdan gələrkən Cavanşir körpüsünün üzərinə. Cavanşir körpüsü də gördüyünüz kimi yüklənmiş vəziyyətdədir. Ümumiyyətlə Cavanşir körpüsü həm o pik saatlarda, həm də artıq günün müəyyən saatlarında yenə də burada yol dayanmış və yüklənmiş vəziyyətdə olur. Gördüyünüz kimi işıqfordan yaranan hal-hazırda bir sıxlıq müşahidə olunur. Yol dayanmış vəziyyətdədir. 20 yanvar dairəsinə nəzər salaq, səhər saatlarında biz işə gələrkən və axşam ümumiyyətlə istifadə etdiyimiz, çox istifadə etdiyimiz ərazilərdən biridir. Hal-hazırda da gördüyünüz kimi körpünün üst hissəsində çox az sayda biz nəqliyyat vasitəsinin hərəkətini görsəkdir, körpünün aşağı hissəsində gördüyünüz kimi çox sayda biz maşınların hərəkətini görürük. Əgər körpünün üstündən istifadə etsəniz, çox rahatlıqla mənzil başına, iş başına çata bilərsiniz. Ümumiyyətlə biz nəzər salsaq bir çox prospektləri və küçələri görərik ki, əsas küçələrdə, əsas hissələrdə bir sıxlıq yaşanır. Bu da təbii ki, iş günü, dərs günü olması ilə əlaqədardır. Siz isə çalışın, alternativ yollarını istifadə edəsiniz ki, bu tıxaclarda, sıxlıqlarda qalmayasınız. Məndən isə hələlik bu qədər.